Salam, hər vaxtınız xeyir olsun. Günəşin mətbəxinə hoş geldiniz. Bugün torta hazırlayacağım. Dondurulmuş çiyələyin üzərinə 1 stəkan şəkər tozu əlavə edib qaynadırıq. Kasanın içərisinə 1 xörək qaşığı nişasta, yarım stəkan soyuq su əlavə edib qarışdırırıq. Hazırladığım qarışımı cemin üzərinə əlavə edib pişiririk. Çiyələk cemi pişdi. Üzərinə 1 xörək qaşığı yağ əlavə edib soymasını gözləyirik. Turtanın xəmiri üçün 120 qram yağ, 1 yumurta, yarım stəkan şəkər tozu, 1 çay qaşığı qabartma, 1 vanil, aldığı qədər un əlavə edib xəmirimizi yoğururuq. Xəmir nə çox yumşaq, nə də çox bərk olmasın. Xəmiri soyuducuya qoyub 20 dəqiqə gözlədirik. Xəmirin balaca bir hissəsini üzəri üçün götürdüm. Pişirmə qabını yağlayıb yaydığım xəmiri üzərinə əlavə edirik. Xəmir qabarmasın deyə çəngəllə deşiklər atıb, hazırladığım çiyələk cemini içərisinə əlavə edirəm. Ayırdığım xəmiri yayıb, nazik uzun kəsib, xəmirin üzərinə əlavə edirəm. Turtanı əvvəlcədən isidilmiş sobada 160 dərəcədə pişiririk. Turtamız pişdi. Soyduqdan sonra üzərinə pudra şəkəri əlavə edirik. Gözəl vaxtınız ayırıb kanalımı izlədiyiniz üçün hər birinizə çox təşəkkür edirəm. Çox sağ olun, yaxşı ki varsınız, dəyərli izləyicilərim.